Deməli dünən bəzi namizədlər lütfən. Deməli dünən bəzi namizədlər İlham Əliyevi hələ seçilməyən, qanuni seçilməmiş onu təbrik ediblər. Yəni debatdə olan başqa digər namizədlərin partiyası. Onların münasibətiniz necədir? Mən o münasibəti artıq mətbuat konfransında dedim. Bu beynəlxalq münasibətlərə, beynəlxalq etik qaydalara uyğun deyil. Sadəcə olaraq mən bundan təəssüf edirəm. Bir də hansı namizədi gözləyirsiniz ki, o İlham Əliyevi təbrik eləməyəcək? Yəni digər namizədlər. Mən düşünmürəm. Məndən başqa seçkidə iştirak edən namizədlər eləyəcəklər təbrik.